Salam qızlar, necəsiniz? Bu günlərim işə gedəndə necə hazırlaşıram, gündəlik makiyajım haqqında məlumat verəcəm. Əslində mən çox makiyajı heç sevmirəm, amma güzi dolğunluqlar yenə də, yəni etməyə çalışıram ki, sonurda yəni işə gedəndə biraz baxımlı, qəşəng olmaq lazımdır. İndi isə biz sizinlə bir yerdə mən işdən öncəki təxmini makiyajımı sizə göstərəcəyəm. Yəni makiyaj demək olar. Tamam. Deməli, miçlər sudan kimi istifadə etmək xoşluğu var. Öncedən yəni silə bilər, sonra mütləq yuyulmalıdır miçlər sudan sonra. Nəmləndiricini çəkəndən sonra siz bilirsiniz ki, mən bebalans nəmləndiricilərini istifadə edirəm. Bu sadəcə hal-hazırda makiyajm eləyəcəm ə, Alman keyfiyyətli olan münasib qiymətə olan Douglas-un kosmetikası ilə. Mən bazanı götürməmişəm, amma kimə baza ehtiyac varsa, o zaman baza istifadə edə bilər. Hal-hazırda mən Douglas-un ilk öncə, yəni nəmləndiricən sonra istifadə edəcəm Douglas-un kuşonunu qoşun yenində öz məalmışam dünən bildiyiniz kimi canlı da açmışdım ordan. Qoşun niyə xoşma gəlir? Çünki özdə heç bilinmir. Yəni onun olması. Yəni bunu bu kubqa ilə də bura bilərsiz. Ondan sonra göstədim sizə. Mən xoşladığım kubqa isə başqadır. Əgər birçə burada varsa. Ben seni götürmemişim. Okey. Neycesiniz? Hala hazırda makyajsızım ama bu makyajın deliyeceği. Yüngül bari kuşonla istifade edeceğim. Kuşon yani kupkada içi tonal kimin? dolub. Biraz rəng verəciyim. Təbii makiyaj, əsl təbii makiyaj necə olur? Mən yemiyəcə toyad belə makiyaj eləyirəm. Yəni necə? Yəni makiyajsız kimi. əsasında üzü körləməyən olsun. Bunlar da çox gözəldir, niyə? Baxmayaraq ki, bunlar hər hansı məhsulların 6 manat, bax belə qiymətlərədə. Hal-hazırda isə 80% endirimdə. Halban keyfiyyətli olduğu üçün möhtəşəmlər. Wow, super rəngi oldu. Biraz da eləyim buralara. Угу. Хватит. Кушонuzu elədik, duğlasın. Sonra hazırda əslində mənə pudra ehtiyacı yoxdur çünki koşonel yağlandırmadı üzü. Amma yenə yəni, göstəriş üçün da pudranın keyfiyyətini vuracağam. Pudra bütün rənglərə gedir, yəni özü tonlaşır. Pudranı seçmək mənə həmişə şey çox çətin olur əşi. Bu Douglas-un pudrası rəngsiz olduğu üçün hər rəngə uyğun olduğu üçün seçməyə ehtiyac qalmır. Çox sağ olun. Görürəm nə yazırsınız. Deməli, ə, əlavə olaraq kim qalın, is, xoşlayır vurmağa, o zaman tanaalney var. Bax belə qatı tanaalney. İçində sevindirici hal odur ki, ə, yəni SPF də var. SPF 30. Bu tonaldı, qatı tonal. SPF 30% tərkibli tozu superdir. Onu indi dəstidə bitirəcəm təqdimi ki. Ondan sonra ə, gəlin beləyin. Harda burda var. Mhm. Mm Avtomatik duğğusun. Qaş üçün darağını həssi ki həmə mod. Ein kirir. Həm də həm də dağıyır qaşlar. Gəlin mən burdan baxım. Da indi pis-pis qaşlar moddadır. Gə biz də bel eləyək. Yöşük kimi. Həm bir az da bax belə Ən maraqlı momenti bilsənsə o olacaq tuş vuranda endi bu tərəfə keçəy də rəyh fashion görünülür. O Chuşkarskiy makiyaj yox da bu fashion, yəni kaliteli insanların Makiyaj ay yəni nə bilinməməli, düzdür? Həqiqətən bilinməməlidir. O bol-bol qırmızı yanaq, nə biləmi, qapqara karandaşlar, nə bilmən olar çuşqarsı, yəni onlar aşağı sort insanlar elə makiyaj eləyir, amma keyfətli insanlar ə, ondan sonra belə insanlar normalda bilinməyən eləyir makiyajı. Yəni kaliteli insana ehtiyac yoxdur. Elə şeylər eləməyə. Ona görə sizdə bunu nəzərə alın. Çox bəyəndim. Yox, yox. Superdir. Sonra nəyəyirik? Deməli qızlar, bu da hətta ünsə gələcəksin. Konsiller var, amma mən ben bilmirəm. Mənim gözümün altına ehtiyac yoxdur bu konsillərə. Elə-belə eləyəm nümayiş üçün də görə. Konsiller məndə yəqin bir 10 il gedəcək. Mhm. Tak. Ondan sonra nə edirik? Ten. Yəni mən milyon ildə bir dəfə ten vururam. Bunu bugün vuracağım çünkü bu meme'n sevdiğim tonlardadır. Birinci deyirlər çağ rəngi vurmaq lazımdır. De gəlin buraq. Qaş qarandaşı hamısı firma Dugloss firması da Berlin mağazalarında var. Berlin mağazinində 80-90% endirim olduğu üçün bu kosmetikə mən dünən getdim, hamısını aldım. Yəni bu dənəsi məsəl üçün 6 manat, bax belə qiymətlərdən başlayırlar. 4 manat, 9 manat, bax maksimum 9-a nələr isə gördüm. 4-9 manat arası yəni bundan çox kosmetika dəyməz pul verməyə, həm də bu alman keyfiyyətli olduğu üçün hipoallergen. Alman nəsə uğuz deyəndə çox keyfiyyətli eləyir. Yəni bunu qabından bəbəlik, bu qabından görəcəksiniz. Hal-hazırda o qədər endirimi ki, axar, mən buraxmadım. Tez qaçdım ora. Sonra bu ikinci rəngi gəlin buralara bax, göyə də indi məndəm 2 yaş bilirim. Təni və üşət şey, başım çıxmır elə də Oke, eləm bu gün tin qızlar şoka düşəcəy məni təndən görsə. Ey, bu qəriciyi rəng biraz parıltısı olsun da, ildəydi bir dəfə olsa da, içimiz parıltılı olsun. Çox parıltılı deyil. Prosta çüçük daha çox köçə endirimlər var, həm hədiyyə üçün, əyrnəzərdə tutunsuz ki, məsələn, nə isə hədiyyə eləmək, həm də vəs, çubı bilməsin, kategoricheski. Köyə də indi köyə makiyaj var, amma baxın, nu, всё супер, мне кажется. Nu, sanki tam rovno deyil. Onda belə bir az siləcək. О, супер, Энхош Магиалер. Так, значит, Сонра без нейнири. был. А, ну Сонра бронзатор, ну давайте бронзатор ура, окей. Хм бронзатор да. Аллах, У бронзатора, чем-то хайлайтер да вар. Görün. Ay Allah, nə gözəldir bu təbii rəngi var. Çox təbii, heç bilinmir üzdə. Elə bil özüməm yani. Güyə tənd makiyaj elədim mən. Super. Burda bu beləsi də var, qızlar, indi başı. Bunu indi çəkməyəcəm. Çox yumay istindən yəqin çox olar. Siz də məsləhət verin. Çox olar da. Bu çox olar. J sonra eləyərik. Bunu bronzator elədik axı. Bu çox bronzator xoşuma gəldi. Bir az dəliyim. Pirsik oldu. Pirsik. Mmm. Вот pomodorliyəri gəlen makiyajdan. Sonra belə bir highlighter var. Yo, moyo, ni otkryvayetsya. Bunu necə peçəttəyiblarsa, elə bel dünyanın sonudur. Dişinə matçın bunu. Axşam gözünüz canlı olsun. 10-11 arası yenə canlı olacaq. Yenə yəni, hədiyyələri verəcəm, vermədiklərimi tədiyəkirəm. Bu, məxən toz iki tərəfli. Hətta highlighterdı. Highlighteri eşidim görə buralıqlar. Aha. Onda he bunu belə edirlər ki, yayılsın. Okey, bunun şot kusu var. Gelin öz şot kusu ile yayağı. Yine bile alınır kızlar. Silek biraz. Bir de ben hoş duyurum. Highlighter'ı Əslində ancaq bura vururam. Bax bu hissəyə. Okei. Minutoçka. Nə tutulmuşu yəni? Qələmlərlə, bu qaş qələmləri falan, amma mən doldurmayacağam, qarışma istəmiyorum. Bunlar burada belə tömlər də var. İnşallah toyə gedəndə bununla bəs edənəyəm. 43 üçün dünən baxdız da pinsetlə bərabər belə bir qaş üçün palet var. Onun palet mi keçir və tuş. Təhəşşür dərəcədə abiyon verən tuşdur. Təəssüf eləyin 99% endirimlə hazırda 2 manatdır. Bundan indi bək 50-dən almışam. Hər canlıda dəyə də veririm. Çox qızlar prosta şok. Abiyom çox möhtəşəmdir. Yaxından göstərəcəm qoyun krastalamın. Bot. Bu tur 500-dən alırsız, atırsız evə. Zaten qalmayacaq. Baxın, yuxarı baxacam, baxın. Qaşma dəyidir baxırsınızmı? Və keçdi bu birisi tərəfə. Çətindir mənim bu tərəfə eləməy. Qəşəng qaldırmadı axı. Çox da qəşəng qaldırdı. Ola bilər ki, siz öyrəşmisiniz. Malın nəyinsə çəkən kimi görsənsin mən elə xoşlamıram. Yəni mənə hələ çox vurdum. Əslində mən bir dancı belə eləyirəm. Və indi prosta sizə göstədirəm deyə biraz obyomlu elədim. Käşəyinə də deyirsiz ki, gətirin, onu çıxardacam burdan. Hesəbiləşdirir adamı. Siz gedin o ə, qırmızı yanaq üç şkalaları izləyin. Blok Heç sevmirəm belə insanları. Mən istəmirəm axı o dərəcədə olsun. Douglas firmasındır, Berlin mağazalarında satılır. Uh -huh. вот менже норм а табии олмато не кипримиз аырыы болма 100 dəfə demişəm ki, Berlin mağazindən almışam, aşağıda geyd eləyəcəm. Berlin mağazindən almışam, Tuš Douglas firmasından. Orda göstərsəniz, zətn deyəcəylər. Və ən sevimli bu rəngsiz pomada var. Eee, rəngsiz pomada var Douglas-ın. Xüsus ki, vurandan sonra rəngi olur. Məndə oje biri bitir, yenisini də mən almışam. Bu, bunun özelliği odur ki, bu Единственный доктор-человек, который выстекрасит себе без фильтра. Mağazin Harda yerləşir səhifəsini etikləyəcəm bu videonun altında. Girərsiz, ünvanlara baxarsınız. Mən dünən Səməd Vurğun dalış veriş eləmişəm mağazadan birbaşa canlı yayım eləmişəm. Girin, baxın, storiaları izləyin. Это бальзам для губ, который رنگ verir. Бальзам до тодак üçün, amma rəng də verir, tam doğal rəng. Və qallaçı rənglidir, keçinir dodaqdan. Вот мои девочки, собираю пьюджик. Кашалтына наблемна сürt və yecəməzə mənə yetər. Тин böyük bir işdi ki, bu gün tin vuruldu. Ну, что это, разве не сказка? Мəncə hər şey normaldır. Makiyar, fashion, sadə, sakit. Yəni o olur bəzən idi pişik qorxanda tükləri bizbiz olur. Mən də elə makiyaj görəndə elə oluram. Yəni məncə belə yaxşıdır. Həm də öz timamızdan çıxmayıb nə oluqçu bizə. Yəni Allah verdiyi hər bir şeyləni o tamını butunmaq gərək yoxdur. Nə var odu? Bir damcı yüngül valide makiyaj elədim. Hətta mən mütləq çıxana qədər belə eləyirəm. Çünki safsəm sevmirəm çox rəngli olanı. Minimum. Minimum rəng. O saat hiss olunur ki, ucuz düşdü. Ucuz sizin beyninizdir. Duş yox. Duş Almaniyanın duşudur. Çox gözəl duşdu keyfiyyətidir. Göz altına o tökülmür belə. Başa düşürəm, siz öyrəşmisiniz bu Mac-ın, makı, Mac-ın tuşlarını sədərək də alanlardansınız. Üstündə Baxalı yazılıb. Amma bu orijinal tuşdur. Ona görə sinaqınız yoxdur bunu deməyə. Baxalı tuşu da var. Onun Baxalığa ucuzu heç bir əlaqəsi yoxdur. Məndə Lancome-un tuşları da var 100, 100, 100, 110 manata. Bunlar heç biri geri qalmır. Başınız çıxmırsa, yenə yəni sədərək tuşu ilə bunu bir tutmayın. Alışmısınız o tuşlara, bilirəm, üstündə teore yazılıb, özü sədərəkdən alırsınız. Sonra da 2 saat mal şeyi kimin burdan yaxırsız. Elə bilərsiz ki, o gözəldir. Ucuz sizin düşüncələrinizdə rəssisiniz. İnşallah səhər səhər payını aldın, bu günün rahat yaşayacaqsan. mən heç bir zaman ə, qiymətə yox istifadə edib keyfiyyətindən sonra ə, qərar veririm. Mənim evimdə ə, var, yenə də deyirəm 100-200 manatlıq da tuş var, 2 manatlıq da tuş var və mən nə isə gö gözmə vurmaq üçün bu dəqiq keyfiyyətli olmalıdır. Yəni bu keyfiyyətli keyfiyyətli olmasa mənim üzüm, mənim yəni simamdı, mənim işim de, yəni mən bir nöqtə vurmaram yəni bu üzə. Ya vururamsa, yəni bu mənim, mənim üçünən dəyərlidir. Yəni insanların var saçıdı daha çox öndə və yaxud da bədən indi öz işinə görə məsəl üçün idmançının bədəni gözəl olmalıdır, saçustan, saçıdır, naxustan, dırnağı. Bu mənim dərimdir. Və mən dərimə, saçma, kiprimə elə belə şey vurmaram. Deməli ki, keyfiyyəti yaxşıdır, yoxsa 1 milyon e, firma təklif elər. Gəlin bizdən alın, bizdə sendrim eləy filan falan, amma yox. Gördüyünüz kimi, haqsını seçdim, bəlli. Mitsellar su və tonik dünən demişəm. Siz canlıları izləmirsinizsə, mən nə edim? Mitsellar suyu var həmin yəni Dugglos firmasının dünən duxuları göstərdim sizə. Dünənki canlıya girin, baxın, çox maraqlıdır. 2-3 dənə canlı olub və toniki hamısı var ə, Berlin mağazində. Berlin mağazinin etiketləyəcəm və etikləmişəm hətta bu tonikdə. Etikləmişəm ə, dünənki canlılarda. Oh, girin səhifələrinə, ünvanlarına baxın. Filialları çoxdur, amma mən Səməd Vurğunondakı filialında olmuşam. <laughs> Bəli qızlar, bu gün sırf duplas sırf makiyajə görə bunu həsr edirəm bu videonu. Axşam görüşərik. Axşam saat 10-11 arası həm canlı dolsun. Bəlkə milyon dənə hədiyyə yənə verəcəm. Davayət hamımız bir yerdə yeni il girənə kimi, birinə kimi düz hədiyyələr verəcəm. Dizayn birinə kimi Tamam. Hamınızı çox sevirəm, öpürəm. Mənim qızlarıma gözəl gün arzulayıram. İnşallah xoş xəbər eşidəsiz bu gün. İnşallah istədiyiniz, gözlədiyiniz həssə gözəl bir xəbər eşidəsiz. şimdi. mi? Kim şikayet Anlamadım. Öpürüm sizi.